Azərbaycanda koronavirus infeksiyasına gündəlik yoluxanların sayı 2500 nəfərə yaxınlaşır. Son rəqəmlərə əsasən, ölkədə aktiv xəstələrin sayı 31 mindən çoxdur. Biqaz Baku və isə istinadən xəbər verir ki, xəstələrin sayının artması ölkədə sərt karantin rejiminin yenidən tətbiq olunmasını gündəmə gətirib. Belə olacağı təqdirdə ölkədə hansı məhdudiyyətlər tətbiq oluna bilər? Bu sual cavab veren tibb elmləri doktoru Profesör Adil Qeybulla Baku və isə bildirib ki, hər şey epidemioloji vəziyyətdən asılı olacaq. Bütün lockdownların, qadağaların hədəfi təmasları məhdudlaşdırmaqdır. Əgər epidemioloji vəziyyət pisləşərsə, bu zaman karantin qaydaları sərtləşdirilə bilər. Bu ictimai yaşayış obyektlərinin bağlanmasını, müəyyən ticarət mərkəzlərinin kapatılmasını və SMS icazə sisteminin tətbiqini nəzərdə tuta bilər. Bu epidemioloji vəziyyətdən asılı olacaq. Əgər epidemioloji vəziyyət indiki kimi qalsa, yəqin ki status quo qala bilər. Hər bir halda mövcud vəziyyət dəyərləndiriləcək, deyə bildirib.